Qeyd etdiyimiz kimi 2023-2024 yeni tədris dövründən vahid geyim formasının tətbiqinə başlanacaq. Əməkdaşımız Aydın Yavərzadə bugün bir neçə satış məntəqəsinə baş çəkib. Odur ki, izləyək. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən ümumi təhsil məktəblərində 2023-2024-cü il tədris ilindən başlayaraq məktəblilər vahid geyim formasına keçir. Nazirlər Kabineti tərəfindən 2, 3, 4 və 5 nömrəli geyim formatları müəyyənləşdirilib, təsdiq olunub və ümumi təhsil məktəbləri bu qərarla məlumatlandırılıb. Həmçinin Mil Muğam Regional Təhsil İdarəsinin əhatə etdiyi Beyləqan, İmişli, Saatlı və Sabirabad təhsil sektorları üzrə pedaqoji şura təşkil edilərək məktəblərin müvafiq geyim formaları qəbul edilib və bu barədə məktəblilər tərəfindən valideynlər də məlumatlandırılıb. Mil Muğam Regional Təhsil İdarəsinin əhatə etdiyi məktəblərdə 2 və 3 nömrəli geyim formaları qəbul edilib. Valideynlər günləri artıq satış mərkəzlərinə yaxınlaşaraq geyim formalarını alırlar və geyim formasından vahid geyim formasına keçilməsi üçün valideynlər də çox məmnundurlar. Bir valideyn kimi bugün gəlmişəm nəvəmə məktəbli forması almağa. Çox razıyam ki, nəhayət ki, vahid məktəbli forması çıxdı. Uşaq bu illəri rahat məktəbə geyinib gedəcək, gələcək. Bunun təhsilə xeyri odur ki, əvvəl şagird məktəbə gəlirdi, hansısa bir imkanlı şagirdi görüb, valideyn şagirdin narahatlıq yaşayırdı. Amma indi min şükür ki, o problemlər aradan qalxdı. Artıq sırf yönəlir şagirdin fikri təhsilə, yalnız təhsil almağa. Mənim formam falan uşağın formasından zəifdir, keyfiyyətsizdir, o söhbətlər qutardı. Bu çox sevindirici haldır. Artıq bizim evladlarımız evə gələndə deməyəcək ki, o uşaq belə bir forma geyinmişdi, bu mən də bunu istəyirəm. Yəni, hamı eyni olacaq. Daha çox təhsilə önəm veriləcək, daha çox oxumağa, savada önəm veriləcək, geyimə yox. Yəni, geyimlə ölçülməyəcək hər şey. Valideynlər də burada iştirak edir və çox məmnundurlar. Bu bir məktəbdə həmçinin valideynlər arasında çox müsbət qarşılanmışdır və hər bir valideynə, hər bir məktəbə yeni dərs ilində uğurlar arzu edirəm. Qurban Vidadioğlu, İlgiz Abdurrahmanov, Aydın Yavərzadə, Dünya TV.